Aviasales səhifəsinin admini Dubay səfəri üçün nə qədər pul xərclədi? Uçuş, biletlərin qiyməti 477 manat elədi. 4 gecəlik otel 303 manat. Əyləncə, Suq Madinat Jumeirah, giriş pulsuzdur. Burada şopinqdə və ya kafedə bir fincan qəhvə içə bilərsiniz. Miracle Garden, başdan başa güllərlə bəzədilmiş nəhəng bağa giriş adam başı 50 manatdır. Burj Khalifada fəvarə şousunu izləmək pulsuz. Lifehack, adətən fəvarələrin yanında çoxlu insan olur və yaxşı yer tapmaq mümkün olmur. Bunun əvəzinə Dubai Mall-dakı Apple mağazasına gedib onun eyvanından şouya baxa bilərsiniz. Gold Suq ərazisində gəzinti pulsuz. Burada siz həmçinin zinət əşyaları, şirniyyat, qəhvə ala və ya koloritli kafelərdə gözəl vaxt keçirə bilərsiniz. Bundan başqa Əbu Dabiyə də getmək olar. Dubaydan Əbu Dabiyə 1 saat yarıma çatırsınız. Bir tərəfə biletin qiyməti isə 17 manatdır. Avtobus mərkəzi avtovağzaldan yola düşür, oraya metro ilə gedib İbn Battuta stansiyasında düşəcəksiniz. Əbu Dabidə Şeyx Zayed məscidini pulsuz, Warner Brothers mərkəzini isə adam başı 166 manat ödəməklə ziyarət edə bilərsiniz.